Birinci Qarabağ müharibəsində itkin düşən, 32 il sonra dəfin yeri və kimliyi müəyyənləşdirilən şəhid Babayev Ələkbər Əzizağa oğlunun qalıqları dəfn olunub. Şəhidin qalıqları Sabunçu rayonu Maşdağa qəsəbəsi Şəhidlər xiyabanında torpağa tapşırılıb. Dəfn mərasimində hərbi orkestrin müşayiəti ilə dövlət himni ifa olunub, yayılma atəşi açılıb. Qeyd edək ki, Ələkbər Əzizağa oğlu Babayev 1992-ci ilin noyabrında Ağdərə rayonunda itkin düşüb. Ailəsi Ələkbər Babayevin qara xəbərini dekabrın 31-i aldığını bildirib. Onun nəşinin qalıqları Tərtər şəhər məzarlığında aşkarlanıb, kimliyi müəyyən olunub. Rəbiyə Əhmədova, Ziya Allahyarov, APATV.